Burada bizim fikrimize göre, bizim şeriatımıza göre bu dedim o minimumlar ben arz edeyim size. Bəli. Yalnız ata eləyə bilər. Yani o bütün müxtəlif yolları gedibdi uşağın tərbiyyətində. Onlar Nəticə almayıb. nəticə alamayıbdı. Onda fəqət ata eləyə bilər, ata eləyə bilər, balasın, döysün, Fiziki tənbih ola fizikdən bilər. beləsin. Və o kimsə ki ata tərəfindən izni vardı. Məsələn ana. Əgər ata xanımısına, həyat yoldaşına ki uşağın anasıdır ona izni versə, ana da eləyə bilər uşağı neynəsin, tərbiyyətini xatı tənbih eləsin. Fiziki onu neynəsin, tənbih Bəli. eləsin. Bunu xidmətçi ərz edəlim ki, bu o şəraitdədir ki, Başqa başqa yollarda yolları nəticə nəticə alamayıbdır. alınmayıb. Və bu döyməsində, bu vurmasında da əgər bunu elə vurdu ki, bunun bədəni qızardı. Yaxud da xəsarət aldı. Bunun bədəni qızardı. Bu günahdan sonra, yəni bu günah iş görübdü, gərək diyə verə. Aa, yəni belə Bəli, bir yani məsələ də indi var. mesela istəyib məsələn o ürəyinin soyutmasına xatir gözün yumubdu, əlin qaldırıbdı. Uşağı vurur. Tənbih bir dava kimindir. Ki gələ əql üzüylə bu döymə və tənbih üz verə. Və Bəli. illə əgər uşağı elə döyə ki bədəni qızara, ya qərala. Həm haram edibdi, Həm günah iş həm görür, günah həm iş də diyə görübdü, vermə. həm deyə verə, yəni qızıl gərək verə. Bəli. Bu qızartmanın ya bu qəralmanın O zədələn qarşısında. mənim müqabilimdə. Bəli.